olmaz olmasa. Arkaya, bizim bundan arkaya geçin. Arka tarafa biraz, kaptalanmayın onu Allah'a. Arkaya.
aşağı tarafta şeyle yaptı kanka. Oğla patta lazım diye bir şey var. Başüstü, başüstü, başüstü. Nereye de bastırıcı bilmiyor çünkü. Şekil de koyalım. Çok adam bazı burada. Bizim üfüqlərimizin böyüməyində, vətənimizin bütövləşməyində cəmin şəhidlərimiz kimi bu şəhidimizin də böyük haqqı var. Qanı axıdılır, qanın axıdır. Allahın vedrəyi cəlalı xatırına Allah cəmin şəhidlərimizə gəni-gəni rəhmət eləsin. Bizim dinimizdə, şəriətimizdə Allah təbarək və təala Quranda buyurur ki, şəhidlər ölməzlər. Onlar Allah yanında ruzilənirlər. Peyğəmbərimizdən hədis var ki, ən şərafətli ölüm şəhadətdir. Bizim bu qardaşımız bu günləri şəhadət şərbətini içib, şəhidlik məqamına yetişib. Elə öz anısı idi, yetişdi. Allah ona qəni-qəni rəhmət eləsin. Bu günləri biz yağı düşmənlə üz-üzəyük. Az bu məmləkətdə, bizim bu gözəl vətənimizdə bir dənə Cənab Ali Başkomandan var və 10 milyonda əskər var. Bizim hər birimiz əskərik. Bu günləri bu qardaşımız şəhiddir, sabah lazım gəlsə and olsun Allah'a, mən canımı verməyə hazıram bu torpaq uğrunda. O cümlədən hamımız. O cümlədən hər birimiz. Nə qədər ki biz cavanlar varıq, bizdən yaşda böyük olanlar cəbhəyə getməyəcək, biz gedəcəyik. Nə qədər ki biz cavanlar varıq, bizdən böyüklər, xanımlar getməyəcək, biz gedəcəyik orada. Biz şəhid olacaq, biz qoruyacaq bu vətəni. Allah qorusun. Və bu qardaşımız da bu vətəni qoruyub, bu vətən uğrunda şəhid olub. Allah ona qəni-qəni rəhmət eləsin. Amin. Giriş olaraq mən şəriət adamı olaraq bir neçə kəlmə söz dedim. Ən ali, ən ali, ən şərəfli ölüm şəhadətdir. Bu qardaşımız bizim şəhadət şərbətini içib. Ən dəyərli məqam şəhidlikdir. Bu qardaşımız şəhidlik məqamına yetişib. Biz də cəm olmuşuq. Allah bu şəhidimizin qanın yerdə qoymasın. Amin. Allah bizi qoruyan əsgərlərimizi də özü qorusun. Amin. Bir kəlmə də çox üzr istəyirəm, bir kəlmə də mən bir söz deyim. Qardaşlar, biz bu günləri iki cəbhədə savaşırıq. Biri o ön cəbhədə və bir də gözə görünməyən düşmənlə, virusla da biz savaşırıq. Bizim rayonumuzda o böyüklüyündə xəstəxana var. Müasir orada müalicədən ötəri bütün nə lazımdırsa hamı, hər şeylə də təmin olunub. Biz özümüzü qoruyaqın ki, xəstəxanaya yük olmayaqın. Bizim orada yaralılarımız gəlib buradan keçib Bakıya getməsin. Elə bu xəstəxanada müalicə alsın. Ona görə biz özümüzü həm də bu koronavirusdan da qoruyaqın. Hərə özün qorusa, hərə ailəsin qorusa, xəstəxanamız boşalar. O yaralı əsgərlərimizdən ötəri də hər bir dəqiqə, hər bir saniyə özü bir dənə şərtdir. Özü bir mühüm bir məsələdir. Allah sizdən razı qalsın. Cənab başçımız da buradadır. Mən çox üzr istəyirəm, burada bir neçə kəlmə danışdım. Söz onundur, Allah ondan razı qalsın. Allah onu da elə obya çox görməsin. Amin Allah. Söz demək, bəlkə də mənim üçün ən asanlıqdan cəb elə anlardan cəb. İnşallah, inşallah, inşallah Cənab Prezidentin rəhbərliyi altında, Ali Başkomandanın rəhbərliyi altında bizim Gəncədə də, Bərdədə də, Xocalıda da və bugünkü bu torpağa tapşırdığımız şəhidimizin də qanı yerdə qalmaz. İnşallah. İnşallah. Vallahi bəlkə də hər bir canlının, bütün canlıların bəlkə də hər birinin ürəyində bir rəhm var. Biz müsəlmanların da ürəyimizdə Əli rəhmi var, Əli xoğlu var. O mənfurların adını tapa bilmirsən ki, nəysə ad qoyasın, nəysə deyəsən. Bu heyvan heyvandır, onların da bir qanla uyğunluğu var. Onların da bir
hərəkət anları var. Bunlar da yoxdur da. Bu o indi televizorda da göstərilir baxırsınız. O 15-ci ildə də Van vilayətində də və yaxud da bizim özümüzün istəyir Lənkəran olsun, istəyir Şamaxı olsun, istəyir Bakı olsun, Gəncə olsun, bütün Azərbaycan torpaqlarında bunlar ancaq dinc əhalini şəhid eləyiblər. Ancaq Əli Yalın dinc əhaliyə qarşı yağılıq eləyiblər. Xocalıda o nə qadına qıymadılar, nə qocaya, nə cavana, nə uşağa, nə hamilə qadınlarımıza koridor vermədilər, yer vermədilər, yol vermədilər. Mən öz düşüncəmdir, ölənə qədər də o düşüncədə qalacağım, özümün o gücüm çatan, ağlım kəsən insanlara da deyirəm, mənim üçün ən yaxşı erməni ölmüş ermənidir. Biz bunu unutmamalıyıq. Bizim üçün o millət yoxdur. Və biz körpələrimizə də necə onlar deyir, türk düşmənimizdir, biz də özümüzdən yetişən nəslə də, bu körpəyə də, özümüzünkilərə də deməliyik, bizim bir düşmənimiz var bu dünyada. O da erməni. Uyağı düşmənlərdir. Və onların yanında olanlar da onlardan betər düşmənimizdir. Dinindən asıl olmuyor. Əgər mənim dinimlə eyni olan müsəlmanım gedir, o kafirlərin böyründə dayanırsa mənim düşmənimdir. Əgər kafir saydığımız dini məsləbi ayrı insan gəlib bizim yanımızda dayanırsa o bizim dostumuzdur. Bu dindən də, siyasətlə istifadə edirlər, nə edirlər, nə tər edirlər, özləri bilərlər, öz Allahları bilər. Ancaq insanların bir səmiyyət olmalıdır, bir Allaha inamı olmalıdır. O meçid də Allahın evidir, kilsə də, sinequrda, digər o ibadət olunan mənbələrin hamısı Allahın evidir. Biz həmişə görürsünüz, ali rəhbər səviyyəsində o Allahın evlərinə, Allahın ocaqlarına, həməşə dinindən, məzhəbindən asılı olmayaraq hörmətlə yanaşırıq ki, bu Allahın evidir. Bunların nə Allahın evləri var, nə bunlarda insanlıq var, nə bilmirəm, yenə deyirəm, mən çox çətinlik çəkirəm onlara ad qoymağa. Gecə də oyanırsan, fikirləşirsən, bilirsiniz, mənim ömrümün ən ağır anları bu dəfinlərdə keçir. Və gecə də yata bilmirəm, düşünürəm ki, ya Allah, axı, biz haq üçün vuruşuruq, biz haq yolunda gedirik. İmam Həsən, İmam Hüseyin haq şəhidlərdir. Biliblər, şəhid olacaqlar neçə minin qabağında, ancaq haqlarından dönmüyüblər. Və bizim şəhidlərimiz də haq şəhidləridir. 30 il biz, 32 il başımızı aşağı salıb gəzmişik. Biz ona imkan verənmərik ki, bizdən sonra gələn nəsillərdə və yaxud da bizim özümüzdə baş aşağı gəzək. Allah böyük bir şans verib cənab prezidentin rəhbərliyi altında 300 ildə Azərbaycanın dağılmış torpaqları ilk dəfədir ki, özünə qayıdır. Biz bu qızıl hərflərlə yazılır, bu şəhidlər bizim namusumuzu, bizim qeyrətimizi, şərəfimizi, ləyaqətimizin uğrunda gedib şəhidlər. Onların ruhu qabağında hamımız baş əyməklə bərabər Allahdan istəməli, diləməli ki, ya Allah, o şəhidlərimizin ruhu qarşısında bizi boşlu sayırsan, biz borcumuzu ancaq dediyi kimi canımızla, qanımızla o işğaldan torpaqlarımız azad olunsun, gedək ora və yaxud da elə belə gedək döyüşə, elə bir ailə yoxdur. Mən indi dayımın nəvəsi şəhid olub, buranın olsun gedib iştirak da eləyə bilmirəm. Evdə uşaqlara demişəm, gedin dil ağız eləyin ki, valla indi elə andı ki, nə rayonu tərk eləmək olunmur, nə bir şey olunmur. Özümün kürəkənim iki uşaq atasıdır, oradadır və ondan şərəf duyuram mən. Allah ki, gəlib, mənimki getməsin, sizinki getməsin, o getməsin, bu getməsin. Bilirsiniz, o usta-usta danışmaqla məsələlər həll olunur, o dövrə keçib gedib. Biz əməli salih olmalıyıq, əməllə, dilimizlə, qəlbimizlə, ürəyimiz Allahın yanında eyni vurmalıdır. Mən heç vaxt, mən özümə də bağışlamaram ki, özümünkünə görə kiməsə ağız açım ki, aman günüdür, sən Allah bir imkan yarat, qoy qalsın. Bunu bizə Allah bağışlamaz. Elə məsələlər var ki, onda vəzifəsindən, imkanlarından asılı olmayaraq hamı eynidir. Bu ləyaqət vəzifəsidir, bu vicdan vəzifəsidir, bu Allahın qarşısında, vətən qarşısında borc vəzifəsidir. Bu din xadimləri yaxşı bilərlər, sorğu-sualsız cənnət-i məkana qovuşan bir elm adamlardır, bir şəhidlərdir. O da hər adama nəsib olan iş deyil. Yəni, Allah ruhlarını şad eləsin, Allah qismət eləsin. O şəhidlərimizin
ruhu karşısında biz borcumuzu yerine getirebilir. İnşallah. Bu bayrağı hemşe təqidim eline deyelim ya Allah. Kismet elə, onsa Ali Başkomandan inşallah bu bayrak təqidim olunan insanları da götürəcək və bu bayraklar Qarabağda, işğal altında olmuş torpaqlarımızda açılacaq. İnşallah. Yaxın vaxtlarda, bak bu günləri də Bərdəyə görürsünüz, o 21 nəfər elə bilinmir ki nə qədər artım olacaq. Vallahi biz Allah'ın səbri böyükdür, nə deyək? O birinin üstünə yeriyirsənsə, deyir onun günahını özünlə bölürsən. Allah da buyurur ki, sən günahkarın üstünə yerimə, onu mənim öhdəmə bax. Biz öz borcumuzu yerinə yetirdik, biz öz torpağımızı azad edirik, bizim laləzər yerlərimizi xarabazara çeviriblər. Allah onların o oturduğu torpaqları var, bizim dədə-baba torpaqlarımız. Orada da onlara halallıq verilməyib, inşallah orada xarabazar olacaq. İnşallah. Bizim i̇nşallah. Oradan gələnlərimiz gedib orada o torpağı laləzər eləyəcəklər. İnşallah. Biz ona görə də mən yenə də səbir diləyirəm, ancaq sözlə tapa bilmirəm də indi anadır, bacıdır, qardaşdır, atadır, yaxın qohumlardır. Onlar nə çəkirlər, mən bilirəm, hamımız da bilirik. Ancaq hamısı bilməlidir ki, bizim balamız artıq onların deyil, bütün Türk dünyasının balasıdır. Bilirsiniz, biz bir təskinliyi tapmalıyıq ki, ya Allah, bizim başımızı həməşə ucu elə. Amin. İnsan var ki, bəlkə də 90-95 il yaşayır, 100 il yaşayır. Kəndizdə də var, burada da var, Erobada da var, hər yerdə var. Deyirsən, ya Allah, kaş bir 20 il, 25 il yaşayaydı, ancaq ləyaqətli ömür sürəydi. Ləyaqətli ömür, haqq ömür, ilk növbədə o şəhidlərin ömrü. O yaşın uzunluğu yaşamaq əsas deyil, əsas o ləyaqətdir, ömrün ləyaqətidir. Yenə də mən səbir diləyirəm və arzu edirəm ki, inşallah, inşallah bu bayraq bizim Xankəndimizdə açılsın. İnşallah. Şuşamızda açılsın. Öz də biləsiniz, bu gündə kifayət qədər o Bərdənin şəhidlərinin, bizim şəhidlərimizin o əvəzi artlaması ilə çıxır. Vallahi başa düşə bilmirik ki, biz məlumat verirlər ki, orada qalanların əksəriyyəti təslim olmaq ya ölməkdir. O tərəfə keçəndə ailələri ilə bağlı, müəyyən insanları ilə bağlı problemlər yaşadılar. Biz torpağımızı istəyirik, onlar nə istəyirlər, bunu nə Allah bilmir, nə bəndə bilmir. Ona görə də mən düşünürəm ki, Allahın öhdəsinə buraxaq. Allahın onlara verdiyi bəlanı biz bəndələr verəməyəcəyik. Və onların kökü kəsilməsə bu dünyadan, hansı ölkədə olub, bu dünənləri, deyirlər ki, Krasnodarda ermənilər yəqin ki, muxtariyyət tələb eləməlidir. Bilirsiniz, gəlirlər, yersiz gəldi, yerli qaçdı prinsipinə gedirlər. Allah özü bilsin, onlar bilsin. Amin. Ancaq Cənab Prezidentin rəhbərliyi altında inşallah, inşallah çox qısa müddətdə mən düşünürəm ki, o torpaqlar geri alınacaq. Bir ay müddətində 5-7 faizi qalıb torpaqlarının alınmağını, qurtarmağını. Mən düşünürəm, büyünə sabaha inşallah, o necə yüzlərlə təslim olurlar. Eləcə də yaxın anlarda təslim olacaqlar. Və İnşallah. Ölkəmizə dəstəkçi duran o qanı bir, canı bir biz o türk qardaşlarımızın da onların rəhbərinin də boynumuzda olan haqqını biz unuda bilməliyik. Bizim nə qədər ömrümüz var, onu da anmalıyıq ki o insanlar Pakistanda, Türkiyədə bizim böyrümüzdə dayandı. Ancaq bizim çörəyimizi yiyən, bizim qardaş deyənlər görürsünüz hələ gözləmə mövqeyindir. Mən Eserin məkanında olan o müsəlman qardaşları deyirəm, bilirsiniz, onlar bəlkə də dövlət səviyyəsində ola bilər, çəkinsinlər, kimsə tabeliyindədir. Din xadimləri kimin tabeliyindədir? Din xadimləri niyə öz müsəlman qardaşlarına münasibətlərini bildirmirlər? Deməli, o din xadimləri də rəhbərləri kimi kimlərinsə əlində oyuncaqdırlar. Kim Azərbaycanın yanındadır, Allahın nəzəri kölgəsi üstündə olsun, Amin. Allah da nəzərin kölgəsi o insanların yanında edəsin. Kim də bizə düşmən, o kafirlərin yanındadır, dinindən, etiqadından asılı olmaraq. Allah bilsin onlar bilsin, biz bilməyik olar. Yəni də mən başa düşürəm ağrı acını. Xahiş edirəm. Yox, etiraz yox. Etiraz yox.
İnşallah, inşallah. Bu o Qarabağ torpağında açarsanız, onunla da ürəyinizin qubarı nisbətən sağalır. Bir dəqiqə, mənim yanımda bu tür insanlar oğlumun yanında toplaşmırlar. Bir şəhid kimi yola girmirlər. Allah bunların hamısını qorusun, qələbi ilə qayıtsınlar. Allah bunların hamısını qorusun. Kiçiyindən tutmuş böyüyünə kimi. Allah ermənilərə lənət eləsin ki, bu günü bizə yaşadır. Vətən sağ olsun. Mən fəxr edirəm ki, mənim uşağımın bu cürünə qəhrəman dostları var. Bugünkü günü onu axırıncı yola salıbıq. Rəhbərlərimizdən bir yerdə, seyidlərimizdən bir yerdə zəhməti üzrə halal edir. O bizə halal eləməlidir. O bizə halal edir. Bizim o şəhidlərin ruhu qarşısında o qədər borcumuz var. Onu nə deməklə, nə ömürlə qurtara bilmərik. Allah özü onların qarşısında, ruhları qarşısında olan borcumuzu qaytarmağı bizə nəsib edir. Amin. Oğul. Yenə Allah səhər rəhmət etsin. Sağ olasın ki, sənin yanında bugün bütün olacağı zamanı yaxından, uzaqdan gəlirsə, vidalaşmağa gəlməsin. Sağ olun. Allah kömək üzv olsun. Vətən sağ olsun. O gün olsun, qələbə ilə qayıdırsın. İnşallah. Hamısını qorusun. Allah hamısını qorusun. Hamısı bizim balalarımız. Allahümme səllə ələ Muhammedin və ali Muhammed. اللهم اغفر لنا ذنوبنا وزنوب والدينا بحق محمد وآله وبالفاتحة اللهم صل على محمد وآله بسم الله بسم الله اللهم صل على